Görək, insanlar nə düşünürlər? Kişi ev işi görməlidirmi? Karantin dövrü ailə münasibətlərinə də yenilik gətirdi. Uzun müddət evdə qalmaq hətta kişilərin əsrlərdir davam edən hegemonluğunu, patriarxat sistemini zəiflətməyə başlayıb. Karantin dövründə heç bir qadının ixtiyarı yoxdur ki, kişə əmr eləsin. Sən filan işi gör. Heç bir qadının əmr eləməyə ixtiyarı yoxdur. Əzizim. Ayca. Uşaq batırıb, zəhmət olmasa altını dəyişərdim də. Baş üstə əzizim. Hər şey xahişdən olmalıdır, əmr olmaz. Gəlirəm əzizim. Ölkəmizdə ailə münasibətlərini tənzimləyən əsas rəsmi qurum, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi də bu günlərdə kişilərə müraciət edərək onları ev işləri görməyə çağırır. Komitədə hesab edirlər ki, bu günlərdə qadınlar kişilərdən daha çox işləyir. Belə ki, qadınlar hazırda dünya üzrə səhiyyə və sosial xidmət işçilərinin 70%-ni, Azərbaycanda isə 77,6%-ni təşkil edir. İstər-istəməz bu qadınlar karantin rejiminə baxmayaraq iş fəaliyyətini davam etdirirlər. Digər tərəfdən isə onların ailə məişət zəminində iş yükü daha da artır. Bu yükün bir hissəsini evdə oturan kişilər öz çiyinlərinə alaraq xanımlarına yardımçı ola bilər. Yeməklə, içməklə, qidalamaqla iş bitmir. Təsərrüfatda gənclərdə faydalı olmalıdırlar. Yəni ortaq bir məşğuliyyət tapmalıdırlar ki, yəni kimi ziddiyyətlər ki, yaranmasın və ya da yaranda onlar mülayimət üçün bir şəkildə hərifin olsun. Yəni övladları ilə məşğul ola bilər, xanımlara ev məişət işlərində fayda ola bilər. Bir qisim insanlar həqiqətən də öz bacarıqlarını daha fərqli şəkildə ortaya qoya bilirlər. Onlar öz həyat yoldaşlarına yemək hazırlamaqda, qab yumaqda, paltar yumaqda kömək etməyib də qadınların digər mədəni mənəvi tələbatlarını ödəyərək onlara yardımçı ola bilirlər. Psixoloqlar da bildirir ki, bugünün gərginliyini yaşayan insanlar yaranmış vəziyyəti nəzərə alaraq ailədə rol bölgüsünü düzgün şəkildə etməli. Bütün güc, bütün qayğı bir nəfərin üstünə düşməməlidir. Lakin qadınlar da kişiləri bu alışmadıqları duruma məcbur etməməlidirlər. Kişilər, yəni alışmadıqları bir şəraitdədir və belə şəraitdə də bəzən bilərəkdən, bəzən çox vaxt bilmərəkdən, yəni həyat yoldaşları ilə ailə daxilində müəyyən ziddiyyətlərə girirlər. Yəni istər-istəməz müəyyən gərginlik münaqişə yaranır. Məsələn, pay hər iki tərəfin üzərində, yəni həm xanımlar, həm də bəylər bu məsələni anlamalıdırlar. Kişilərin vədiş edə bilmədiyi bu ev qayğıları, məişət qayğıları həqiqətən də onlar üçün belə bir durumlarda çox çətinliklər yarada bilər. Lakin bu o demək deyil ki, kişilər də qadınlara məhz belə bir ekstrem durumlarda yardımçı olmamalıdırlar. Elə bu karantin günlərində kişilərin bir çoxu heç də ev işlərindən kənarda qalmadı. Zaman keçəcək, bu kadrlar isə daima insanlar arasında təbəssüm dolu xatırlanacaq.